Benim bana dediler ki gelin Bakı'dan rəy getirin ki buna pensiya düşür. Ben de dedim ki ben prezidentimizin məktubu esasında gelmişim buraya. Kanalımıza müraciət edən Yevlax rayon sakini Mərkəzi rayon xəstəxanasının həkim heyətindən narazıdır. Şikayətçi əlavə edir ki, ayaqlarında olan problemlə əlaqədar birinci vitse prezident Mehriban Əliyevaya müraciət edib və ona yardım göstərilməsi üçün rayon xəstəxanasına göstəriş verilib. Xəstəxana həkimləri vətəndaşı evində ziyarət edərək ona yardımcı olacaqlarını desələr də bir müddət sonra heç bir köməkli etməyəcəklərini qeyd ediblər. Çarəsiz vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevaya müraciət edərək ona yardım edilməsini xahiş edir. Ətraflı vətəndaşın öz dilindən dinləyək. Rıfova Ulduz Elçin qızı. Yevlax rayonun Qara Məmmədli kəndi. Yevlax rayonunun Qara Məmmədli kəndi. Telefon nömrə neçədir? 050-723-1281. 723-1281 050 ilə. Bəli. Aha. Nə deyirlər sizə Yevlax xəstəxanasında? Mən getdim, mənə dedilər ki, gedin Bakıdan rəy gətirin. Aha. Mən də getdim, rəy gətirdim. Ondan sonra həkimlər gətirdim, mənə dedilər ki, buna pensiya düşmür. Düşə-düşə dedi, düşmür. Nə düşmür? Rədd etdilər. Dedilər ki, bu kağıza pensiya düşmür. Mən də dedim ki, mən prezidentimizin məktubu əsasında gəlmişəm bura. Ona da baxmadılar. Ama evvel dikkat gösterdiler. Böyle. Dikkat gösterdiler, dene çağırdılar, dediler gel rəy getir. Ben de rəy getirdim, sonra da baxıb bana bu söz dediler. Sizin probleminiz nedir hanım? Səhhətinizdə şey problemler nedir? Ben ayaklarım narahatdır. Ayaklarınız? Ben. 5 defa da ameliyat oldum. Ben. Aha. Benim de hareket eleme kabiliyetini itirmişsin. Ben. Aha, ailelisiniz, bir evladınız var. Ben. Yoldaşınız, sizsiz bir de bir uşağınızdır. Ben. Sosyal yardım falan alırsınız mı? Müracaat eləmişsiniz mi? Eləmişim, rədd olmuşdur. Niye? Ne bileyim, 3 ayda yetkər olmuşdur, rədd olmuşdur. 44 günlük zəfər qələbəsini kazanan bir ölkənin vətəndaşı, sosial yardım nötəri, sənətlərinin vitikdən vurulmaması nötəri göz yaşı tökməməlidir. Mesela Yevlağın baş hekiminin yanında falan oldu mu? Mesela otarını da oldu. Bəli, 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 bəli. Deyip kıtır olmazsa sana 50 düşür, öyle mi? Dedi ki, zamanın bir 50 bir olmuş. Onlara bir bu iş. Bəli. Sadece böyle. O kağıtlarımı verdiler mi ben ki? Anlam anam, anlam. Yevlağın xəstəxanasında yakın bir vicdanlı adam tapılmadı ki size bir kömeyle. Hiç kes bakmadı. Ama senin adını çekebilirim. Kim idi? Hansı hekim idi? Hekim idi. Mühərrəm hekim idi. Bir de baş hekim idi. Bir de Həqqət hekim idi. Adlı hekim. Heç biri benim kağıtıma bakmadı. Ama necə dolanır sana? Heç bir. Sen de ay bolsun. Yevlağın mərkəz rayon xəstəxanasının həkimlərinə eyib olsun. Eyib olsun. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin sosial yardıma baxan şöbəsinin rəhbərliyinə. Vətəndaşın bu vəziyyətdədirsə, qürrələnmə ki, ölkədə yoxsulluq yoxdur. Cənab Nazir Sahil Babayev. Bax, sizin vətəndaşınız, sizin əhalinin vətəndaşı durumu bu vəziyyətdədir. İndi başa düşdü, Yevlax xəstəxanası yekə başlıq eləyir, baxmır, vətəndaşın problemini həll eləmir, bunu başa düşdü. Amma ən azından sosial yardımı da olmalıdır axın vətəndaşı. Mən inanmam, deyəm. Adım da var, gedib maraqlanıb, sosial yardımdan ötəri 3 ayda 15 manat pul ödəmişəm mən. Ama düzəltmədilər. Sənab nə göstərdilər, intihar sahibi nə göstərdilər? Göstərdilər, heç nə, dedi ki, get bağlatdır qabanı, nə bilim, sonra 5 aydan sonra açdırarsan, nə bilim. Mən hansı ki o insana pul ödəmişdim bu oyun üçün ki bu oyun açılsın mı? O getdim yanına dedi mən işdən atıblar mənim də bu işə baxmıram. Mənim çağırmam. Topa sahənizdiniz var pay topa? Yox, hiç neyimiz yok. Ümumiyyətlə, oluqdu satmışsınız? Oluqdu satmışsın, imkanımız yok. Hashtag 5 tut, yeri oluqdu satmışsın, imkanımız yok. Əziz dəyərli dostlar, hər birinizdən videonu bəyənin, rəy yazın və paylaşın. Sizlərin hər birinizə xahiş edirəm. Bəlkə o eynəkdən mi, yoxsa bilməyərəkdən mi, eynəkdə olduqlarından mı, yoxsa qəsdən gözlərini yumduqlarından belələrinin problemini gözləri görmür.
gəlin onların gözlərini açmaq üçün bu videonu bəyənib, belə yazaq və paylaşaq ki, bəlkə bir vicdanları sızıldı ya.